Mən üzr istəyirəm, ekskluziv olaraq deyirəm, bax bunu ilk dəfə deyil işdə. 2018-ci il və Canan mahnısı çıxıb, Allah rəhmət eləsin Məşədi babaya, Allah yerini cənnətli eləsin, Məşədi babanın sözləri. Canan mahnısı çıxıb, hazırdır, mahnıda artıq gözəl, pozitiv enerjini hiss eləyirəm, avtomobildə qulaq asıram, filan, filan, filan. Əlimdə, ovcumda olanın hamısını vermişəm, aranjimana filan, filan. Qəpiyim də qalmayıb. Bax, and ola Allaha. Türk filmlərindəki. Yox, yox, ağlamıram. Sadəcə olur, hər bir insanda olur bu kimi hal. Göçələr işin var, ağlamıram. O bizlə bilməyən adam məncə işini sevməyən. Gəl, mən neyim, necə eləyim? Bir yaxın qohumumuz var, mən sevmirəm borç məsələlərini. Həqiqətən sevmirəm. Ciddən sevmirəm. Və? Varın yoxun qoyub bu mahnıya. Nə var yox? Yığmışam ki, bəs mən... 3-4 min arası pul lazımdır mənə, 3-4 min manat. Mən tam səmimi deyirəm buradan da, 3-4 min manat mənə pul lazımdır. Çünki elə aranjumançı Fərid Ağan salaməm, dedi ki, Əhməd, elə çox pul lazım deyil, 3-4 min büdcə lazımdır ki, bu klipi bir şeydə çəkək, studiyada çəkək, görüntü, video rolik çəkək. Yəni elə bahalı istəm, zaten pulun yoxdur, dedi. Yığmışam utana utana, bəs mənə pul lazımdır. Dedi, nə qədər lazımdır? Dedim, 3-4 min. Dedi, istəyəm 5 min. Dedim, yox, istəməm o qədər yüklənmə. Mənə 3-4 min, nə gücün çatar, mənə kömülə. Hə, 4 min verdi. Nəyəsə, orada uşaqların yeməyi, içməyi, klip çəkildi, montaj zadı, filan, filan, filan. O mahnı mənə qazandırmadısa, Allaha şükür, bir ayın içində 40 min pul qazandırdı. Sadəcə dediyim odur ki, yəni, mən heç vaxtı işimə, sənətmə pul yatırım eləyəndə risk filan, yəni qorxmuram, heç vaxtı qorxmuram. Cibimdə axırıncı puluma kimi qoyaram ki, o mənim sənətim, bunun qazanıram mən.